Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mərkəzi Bank qərar verəcək. Noyabrın 1-ə diqqət. Azərbaycan Mərkəzi Bankı sabah uçot dərəcəsi ilə bağlı qərarını yenidən nəzərdən keçirəcək. Günün xəbərləri mətbuat Aza istinadla xəbər verir ki, noyabrın 1-də AMB bu il üçün 7-ci faiz dərəcəsi qərarını açıqlayacaq. Mərkəzi Bankdan verilən məlumata görə növbəti qərarlar faktiki və gözlənilən inflyasiya göstəriciləri, həmçinin daxili və xarici risk amillərinin dinamikasından asılı olaraq qəbul ediləcək. Xatırladaq ki, son 3 qərarında AMB uçot dərəcəsini sabit saxlayaraq 7,25%, faiz dəhlizinin aşağı həddini 6,25%, yuxarı həddini isə 8,25% səviyyəsində müəyyən edib.